Bugün merhum gitara ifaçısı Nofel Süleymanov'un ölümünden 7 gün keçir. Biqaz haber verir ki, bu barədə Aşıq Namiq Fərhadoğlu Lider televiziyasında yayımlanan Xoş Övqat verilişində deyib. Mərhum ifaçıya həsr olunmuş proqramda onun haqqında maraqlı süjet yayımlayıb. Video çarxda mərhum sənətçi böyük övladı şövqi ilə hər zaman fəxr etdiyini bildirərək bu sözləri qeyd edib. Gürcüstanda yarışda oğlum erməni idmançıya qalib gəldi. Var olsun Azərbaycan övladları. Allahdan arzum budur ki, xalqımız bir-biri ilə hər zaman mehriban olsun. Dövlətim var olsun, uca olsun. İnanın ki, oğlumdur deyə demirəm. Ancaq o Azərbaycan bayrağını dalğalandıranda mən özümü saxlaya bilmədim. Ağladım. Qeyd edək ki, Nofəl Süleymanov sentyabrın 8-i yaşadığı mənzildə ehtiyatsızlıq səbəbi ilə 17 yaşlı oğlu Şövqi tərəfindən ov tüfəngi ilə qətlə yetirilib. Allah rəhmət eləsin.